Dayanma, durma, ötmə, manevr etmə, sürət həddini aşma və ya işıqforun qırmızı işığında hərəkətə davam etmə kimi qaydaları hər gün sürücülər tərəfindən pozulur. Bu isə öz növbəsində xoşa gəlməz halların yaşanmasına, cərmələrin tətbiqinə səbəb olur. Elə Gəncədə də sadalanan qayda pozuntularına görə inzibati məsuliyyətə cəlb edilən sürücülər az deyil. Ölkə ərazisində təxminən 1 milyon 350 mindən çox minik avtomobili var. Bu öz növbəsində yollarda pozulan qaydaların miqyasını təsvir etmək üçün bir göstəricidir. Hansı ki, Gəncənin də yollarında gün ərzində sürücülər tərəfindən avtomobilləri ilə qaydalar pozulur. Bunu sürücülərin özləri də təsdiqləyir. Hansısa bir şoferin nasazlığından sadəcə cərimə gələ bilər. Ya qabağına mı çıxır, ortada qalırsan məcburiyyət qarşısında və yaxud böyründən keçir, təntidirmi, ya qırmızıda mı keçirsən, ya protifimi girirsən, yəni bu hallarda gələ bilər. Cərimə gəlib öz səbəbimlə, çünki yol hərəkət qaydasını pozmuşam. Düzdür, biraz da bəlkə də insanların problemi olmağı zadı belə səhv hərəkətləri yaratdırır. Amma ümumiyyətlə belə şükür Allaha ki, hamı çalışdığı qədər yol hərəkət qaydalarına fikir verməyə çalışır. Orada klet düşürdüm, düz postun özündə. Düşürəndə, remen yadıma çıxıb takmamışdım. Bilməyərəkdən molun qabağında saxlamışam, hansı ki orada dayanma durma qadağandır. Mən saxlamışam, amma orada telefonuma cərimə gəlib ki, sən dayanma durmanı pozmuşsan. Şəmkirdən gələndə gəlibdi sürət həddi üçün. Düz xəttə ayaqlayıb sürət həddi aşmışdım, o da haqlı yerə də. Uşaqlardır, ailələrdir, peşəqoduna sıfırsız daha güzel. Çünki bizim bugünkü gündə peşəqoda çox önəm verilir sürücülərdə. Amma ki, insanlar yolundan keçir, o məsələn, sürücü bilir ki, bu yol bunundur, gedir. Amma peşəqoddan onda ən azı ehtiyat edir, ayağını tormuz atır ki, yəni burada peşəqod var. Bir de görürsən ki, svetoforda durursan, məsələn, gəl dönmək momentində maşınlar imkan vermir dönməyə. Qalırsan çıxılma vəziyyəti ortada, o da dönürsən qırmızıya düşürsən, qırmızıya düşürsəndə cərimə gəlir. Göründüyü kimi əsasən dayanma durma, ötmə, manevr etmə, qarşı nəqliyyatın zolağına çıxma, işıqforun qırmızı işığında hərəkətə davam etmə kimi yol hərəkəti qaydalarının tələbləri pozulur. Bu yüzdən də sürücülər cərimələnirlər. Gəncədə yol hərəkəti qaydalarının kobud şəkildə pozulma hallarına kifayət qədər rast gəlindiyindən dövlət yol polisi əməkdaşları tərəfindən sürücülərin və piyadaların maarifləndirilməsi ilə bağlı tədbirlər davam etdirilir. Cari ilin müvafiq dövrü ərzində yol hərəkəti haqqında qanunun tələblərinin pozulmasına görə ümumilikdə 52 minə yaxın inzibati xəta haqqında protokol tərtib olunub. Bu inzibati xəta protokollarını biz təhlil etdikdə burada bir çox yol hərəkəti haqqında qanunun tələblərinin kobud surətdə pozulmasını müəyyən edə bilirik. Bundan başqa müvafiq dövr ərzində 30-a yaxın kobud qayda pozuntusu edərək özləri və digər hərəkət iştirakçıları üçün xüsusi təhlükə yaradan şəxs barəsində avtoxuliqanlıq etdiyinə görə protokol tərtib olunaraq adiyyat üzrə məhkəməyə göndərilib və həmin göndərilən şəxslərin böyük bir qismi inzibati qaydada həbs edilib. Məlum olur ki, sürücülərin əksəriyyəti yol hərəkəti qaydalarını bilərəkdən pozurlar və ya buna məcbur olurlar. Şəhərdə parklanma və taksi dayanacaqları üçün yerlərin kifayət qədər olmaması da buna təsir edən amillərdəndir. Digər tərəfdən sürücülərlə yanaşı, piyadaların da məsuliyyətli davranışı yol hərəkəti qaydalarının pozulmamasına xidmət edir. Əks halda isə ağır qəzalar elə ağır nəticələrə gətirib çıxarar. Pərvin Abbaszadə, Elçin Rəhimoğlu, Gəncə.